Salam, hər vaxtınız xeyir olsun. Yenidən sizləri xoş gördük, mənim əzizlərim. Biz yenidə Xəzər televiziyasında, ailənizin televiziyası olan Xəzər televiziyasındayıq və mənim övün verilişinə baxırsınız. Və va zamanlı və mən Elxan Qaraxan oğlu bu gün də sizinlə bərabər olacağıq və veriliş bu əsirlərə gözəl məkanlar təqdim edəcək. Və demək istəyirəm ki, bugünkü verilişimizin, ümumiyyətlə mənim övün verilişinin baş sponsoru Avcom Plazadır. Mirəli Qaşqay 28-ə yerləşən Avcom Plaza ən müasir texnologiyanın yeganə ünvanıdır yəni nə üçün Avkom Plaza. Hazırlanıb siz Xəzər televiziyasında gözəl şənbə günündə məamin verişin baxırsınız. Söhbətlərimiz davam edəcək və mən Siram Üzümtun Vəfa xanıma dedim ki, Vəfa xanım, elə bir maraqlı bir məqam gəldi ki, biz artıq o məkanı dəfələrlə təqdim etmişik. Həm siz, həm mən o məkanda olmuşuq. Evimizi bəzəyən e, mebel aksessuarlarından ibarət olan Xəzər mebel zalınıdır. Nə deyə bilərsiniz? Çox təbii ki, siz də təqdim edəsiniz. Bilirsiniz, Elxan, mən dəğirən belə bir şeydir. Bu bizim bu verliş ki, dəfələrlə çəkdi, ya, bu Xəzər mebeldən nümayiş oldu, televizorlarda baxdılar, izlədilər. Mən sənə doğrudan böyük bir həqiqət deyim. Bu verlişdən sonra Nə qədər adam mənə zəng gəlib. Deyir ki, bu Xəzər mebel harda yerləşir? Orda nə gözəl çeşid gözəl mebellər var, yataq dəstləri var, qonaq otaqları üçün mebellər var. Çox gözəl orda rəngarəng mebellər var. Harda yerləşir? İnanırsan, nə qədər adam məndən ünvan alırdı ki, bu bir et nədir o? Xəzərin yerini bizə deyin, biz gələy, oradan gözəl əşyalar alaq, evlərimizi bəzəyək. Xəzər mebel. Hə, Vəfa xanım, gördüyünüz kimi biz bu günləri yenidən Avcom Plazadıyıq. Mən sizə bilmirəm, artıq məndəfələrlə Avcom Plazada olmuşam və alqı-satqı baxımından də yalnız gəlib baxmışam da alqı-satqı da eləmişəm. Siz ilk dəfədir ki Avcom Plazadasınız, yoxsa? Mən inanırsam Elxan, ilk dəfədir bu Avcom Plazadayam. Amma burada elə gözəl şeylər var, mən baxıram, doğrudan da. Mən istədim bütün, bütün tamaşaçılarımız bu verlikdən sonra Avcom Plazaya gəlsinlər və görsünlər doğrudan da burada necə gözəl şeylər var. kom plazada Şimdi bir ateş böceği gibi yanıyorum uykulumu Bak titriyor bedenim alışık siz uykulara geç olsa. Bizis tamıs açıqlar. Artıq neçə dəfə dəlilidir ki, Artcon Plaza-nın baş sponsorluğu ilə mənim evin layihəsini izləyirsiniz. Və artıq neçə aylardır ki, Artcon Plaza öz möhtəşəm, rəngarəng seçimi ilə alıcıları heyranləndirməyi bacarır. Biz sizə məsləhət görərdik ki, gözünüzü ekrandan çəkmədən aşağıdakı telefon nömrələrini və ünvanı yaddaşınıza həkk edəsiniz. Çünki inanın, Artcon Plaza Nəinki Bakıda, bütün ölkəmizdə anı aloğa olmayan və sizə lazım olan yeganə məkandır. Və məlumat üçün qeyd edirik ki, Avgon Plazanı tapmaq çox asandır. Çünki Mirəli Qaşqay küçəsi 28 dediyiniz ünvan əslində qəsəbəmizin yaxşı beləd olduğu Nəsimi rayon polis bölməsinin düz arxasıdır. Burada sizin rahatlığınız üçün hər şey var. Yəni Avgon Plaza yalnız və yalnız sizi düşünüb. Otdəki mənzilini sıfırdan 100-ə kimi hər növ məhəşət texnikası ilə təqdim etmək istəyənlər artıq dükan-dükan gəzməyimizə ehtiyac qalmayır. Çünki çox yaxınımızda Mirəli Qaşqay küçəsi 28-də, daha dəqiq desək, Nəsimi rayon polis bölməsinin düz arxasında yerləşən Avkom Plaza Elektrotehnika mərkəzinə gəlməyiniz kifayətdir. Əzizlərim, sağlamlığın tək ünvanı olan Ömür Klinikasına sizləri dəvət edirəm. Buyurun, səhətimizlə üz-üzə, sağlamlığımızla üz-üzə Ömür Klinikası. İndi isə mənim əzizlərim, gəlin bizim gözəl xanımımız olan Mehbərə xanımın əl işləri ilə tanış olaq. Bu xanımın eli gözəl əl işləri var ki, mən doğrudan çox ə, baxdım, doğrusu inana bilmədim ki, belə gözəl qabiliyyət ola bilər insanlarda. Avkomplaz. Bu da sonuncu suetmiş Nəvar xanım. Doğrudan <laughs> çox təəccüblər. Mən e, eşidmirəm. Mən eşidmirəm. Verilişimiz sona yetsin. Doğrudan. Ə e, gözəl bir veriliş təqdim elədik. E, Təماشçılarımıza gözəl seçimlər indi seçmə oğlanın öhtəsindən buraxırıq. Amma mən inanıram ki, bu gün dəbizə məmnun qaldılar. Vəfa xanımıza məmli Xan Qaraqanov oğlu. Bəli, Xan Qaraqanov oğlu. Baş sponsorumuz olan Avcom Plazadan gözəl verişlə təqdim etdik. Ümumən sonunda sizlərə sağ olun demirəm, hələlik deyirəm və gələn görüşlərdəyik deyirəm sizə mənim əzizlərim, siz mənim evim verişinə baxdınız.